Videoya keçməsən əlbəttə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Bakının tələb etdiyi 2 kənd artıq Azərbaycanın nəzarətindədir. Konkret az xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan parlamentdə deyib. O, müxalifətin Tavuş vilayətinin 4 kəndinin Azərbaycana verilməsi ilə bağlı iddialarını təkzib edərək, müzakirə olunan ərazilər arasında belə yaşayış məntəqələrinin olmadığını qeyd edib. Bu bölmə spesifikliyinə və delimitasiyasına görə ən çətindir. Ermənistan hökuməti bu ərazidən delimitasiya prosesinə başlamağa hazırdır. Məsələ kəndlərin özlərinə deyil, onların qarşısındakı sərhədin müəyyənləşdirilməsinə aiddir. Eyni zamanda Qızılhaclı həm bu gün, həm dünən, həm də 20 il əvvəl Azərbaycanın nəzarəti altında idi. Ermənistan hökuməti istəsə belə onu təslim edə bilməz, həmişə Bakının nəzarətində olub, Paşinyan bildirib. Onun sözlərinə görə Ermənistan tərəfdə Bağanis kəndi, Azərbaycanın isə Bağanis ayırım kəndi var. Bunlar ayrı-ayrı kəndlərdir. Ermənistan tərəfdə həmçinin Əskipara, Voskepar kəndi yerləşir. Onun qarşısında sərhəddə isə Azərbaycanın aşağı Əskipara kəndidir. Kirants Erməni kəndinin önündə də Azərbaycanın Xeyrimli, Berkaberin önündə Qızıl Haclı kəndi yerləşir. Paşinyan əlavə edib ki, aşağı Əskipara kəndi də Azərbaycanın nəzarətindədir və həmişə belə olub. Paşinyan vurğulayıb ki, delimitasiya zamanı Vaskepar, Əskipara kəndinin təhlükəsizlik məsələləri müzakirə olunur.